Düzdür, mən də hansı müddət istedim. Yəni, məsələn, EYS-də vuruşurdum mən əvvəl. Əslində çox böyük təşkilatda və reytinginə görə də üstün təşkilatda EYS. Yəni, deyim belə, reason-dən düzdür. Yəni, deməm, reason yəni, EYS-dən geri qalır. Amma orada, yəni, Qafqazın bir nömrələri, Braziliyanın bir nömrələri, yəni, çox güclü idmanlar orada yəni, çıxış edir. Yəni, mən həmişə uşaqlar dedilər ki, sən EYS-dən çıxsan, mən Ruslan mənim çox deyirdi, deyirdi ki, gəl sənə reason-dən sənə patifisat eləyək. Mən də eroloji kontrakt qutardı, gözləyirdi, mən də səbirsizəm. Deyim, dedi ki, biraz gözlə. Dedim, yox, ya döyüşsüz qala bilmərəm. Şeydi, təzdən patifisat yerdim, şey, kontraktımı uzadırdım yenə. Hər dəvə mənə deyirdi ki, Sioda uca bəsli keçmək lazımdır EYS-dən, uca EYS-dən qutar. Ha, həm də görürdüm ki, məsələn, Vugar vuruşur, məsələn, Tofik vuruşur. Deyirdilər ki, məsələn, Rizin'da, EYS-də olan rəqiblər, yəni ağırda oradan keçəndən sonra bir sənə Hasan da olacaqdı. Düzdür, mən Hasan deməmi, yəni Rizin'də zəifdir. Fərqli rəqiblərdir. Fərqli rəqiblərdir, həm də ki, yəni, çünki Qafqaz məktəbi yenidir, yəni düzünü deməliyik də. Qafqaz məktəbi çox güclü məktəbdir. Orada Çiçnyadır, Dagistandır, hamısı bunlar, yəni onlara bir dənə çıxış lazımdır, çıxış axtarırlar. Ki onlara bir dənə şans versinlər ki, özlərini göstərsinlər. Bunlar işləmirlər, eləmirlər, yəni bunların bütün günü güzaran ancaq məşq eləməkdir də. Rusa müəllim sağ olsun, şərait yaratdı, yəni danışdı. Bir neçə dəfə danışdı matchmakerlərlə, şeydə də, Rizində. Həm də mənim iki dənə məğlubiyyətim var idi, yəni ard-ardıcınca. Bəxtsizlik idi hamısı da, həmin döyüşləri də görmüşük. İdman da, idmanda biri udur, biri udur. Yəni Rusa müəllim təkid o qədər elədi ki, on, dedi ki, yəni mən istəyirəm ki, mənim döyüşsün, qoy döyüşsün. Onlar da şans verdilər, dedilər ki, görək də.